Asan xidmət mərkəzlərində tətbiq olunan rəqəmsal həllərin Özbəkistanda tətbiqi ilə bağlı razılıq əldə edilib. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyevin rəhbərlik etdiyi nümayəndə heyətinin Özbəkistana səfəri zamanı bu barədə razılıq əldə olunub. İnovik 2023 tədbiri çərçivəsində müzakirələr aparılıb. Dövlət idarəçiliyində sosial innovasiyaların tətbiqi, birgə inkubasiya və akselerasiya proqramlarının həyata keçirilməsi, eləcə də Asan Müraciət, Asan Radionun fəaliyyətinin Özbəkistanda tətbiqi ilə bağlı razılıq əldə olunub. Azərbaycanın asan xidmət təcrübəsi bir çox nüfuzlu beynəlxalq mükafatlara layiq görülüb. Vətəndaşların xidmətlərdən məmnunluq əmsalının 99% olması böyük uğurdur. Biz də bu uğurları əldə etmək istəyirik. Özbəkistanda asan müraciət birbaşa müraciət sisteminə xüsusi diqqət yetirilib. Tələbat çoxdur. Səbəb vətəndaşların, tələbələrin, müəllimlərin müraciətlərinin çox olması və bəzən həll edilməməsidir. Sizin bütün innovasiya məsələlərinə diqqət ayırmağınız, startaplara dəstəyiniz, həmçinin bir neçə beynəlxalq akselerasiya və inkubasiya mərkəzlərinin olması da xüsusi maraq doğurub. Asan Radio haqqında eşitdiklərimdən çox məmnunam. Bildirmək istərdim ki, Asan Radio təcrübəsini Özbəkistanda da tətbiq edəcəyik.